1226-cı ildən sonra alimlərə müraciət edirik. İndi mühəqqiq Fəxrəddin İbn-i Muhammed Əli İbn-i Əhməd Tureyhi Məcmə-ül Bəhreyni yazan ilk ən əzəmətli böyük lüğət alimlərindədir ki, başqa əsərlərdə var. Nəcəflidir və onun adı özünün tikdirdiyi məhcidi var. Məhcidi Tureyhi, mən özüm də orada olmuşam, sonra onun nəvələrindən də, nəslindən olan bir alim var, mərhum Şeyx Tureyhi var, onun da evində bir neçə gün olmuşam, xidmətlərinə yetişmişəm. Həmən bu alim, nəsəbi Həbibi bir məzahirə gedib yetişən həmən alimdir. Hicri 1085-ci ildə bir əsər yazıb, müntəxəb ol əsər. Müntəxəb. İmam Hüseyin Aleyhisselamın 3 yaşlı qızı yazır ki, teşdən İmam Hüseynin başını götürərkən bucaqladı və belə dedi, ey ata, səni qanıva kim boyadı, ey ata? Şah damarımı kim kəsdi, ey ata? Məni bu balaca yaşımda kim yetim qoydu, ey ata? Səndən sonra kimə ümid bəsləyək? Əl-Müntəxəb, səhifə 129.